Joseph Əfqanistan müharibəsində aldığı psixi zərbədən sonra normal həyata uyğunlaşa bilmir. Ehtiyatlı olun. 5 nəfər adamımızı öldürdülər. Mən də 5 Əfqan öldürdüm. O təsadüfən bir evə düşür və həmin evin sakininin kimliyini mənimsəyib bu adla yaşamağa başlayır. Cavu, problemimiz var. Cəhənnəm ol başımdan. Bu deyəsən də ölmək istəyir. Bir müddət sonra Josephin qız dostunun meydi tapılır. De görüm, onu kim öldürüb? O qatilləri tapmaq üçün əlindən gələn edəcək. Onun bacısıdır, heç nə danışmayacaq. Kalibri Effekti döyüş filmi 18 yanvar, saat 21-də, ayrı bir də.